Hər kəsə salam dostlar, mən Abdullah, bu gün sizlə qarşıdayam. Bu videoda başında gördüyünüz kimi Volt ERR tokenini təqdim edəcəm. Video bu token nədir, nə deyil, nə işləyir, hamısı haqqında məlumat verməyə çalışdım. Video çəkdim, kanalıma abunə olmayı, videonu bəyənməyi, daha çox təzə videodan gəlməyinizsə, yorum ətrafını mənə bildirməyi yaddan çıxartmayın. Əgər bunların hamısı sizə keçəcək videosu. Gördüyünüz kimi saytımızın ana blogu bu şəkildədir. Daxil qarşı belə bir səhifəsi. Burada Volt ERR-ın belə bir logosu var. Və burada da desentralizasiya olunmuş startup kriptovalyutası dostlar. Bu yəni desentralizasiya olunub heç bir şəkildə bu kriptovalyuta oğrana bilməz dostlar. Yəni bata bilməz. Bata bilməz nə mənada dostlar? Yəni bu kriptovalyutanın içində olan pulu oğraya bilməzlər. Çünki mərkəziyyətsizdir dostlar. Hər hansı bir kaşlıqda və ya kimisə cüzdanında deyil ki, onun telefonuna girsinlər və ya onun telefonunu hackləyib götürsünlər. Burada sadəcə olaraq bir kontrakt adresindədir və o kontrakt adresi heç kimisini dramaz dostlar. Çünki kontrakt adresi bildiyiniz qədər 16 rəqəmdən ibarətdir və o rəqəmin 16-sında qırılmağı haradasa 100 min əsr istəyir. Yəni o dərəcədədir dostlar, onu sındırı bilmək. Buradan aşağı indirəm dostlar, gördüyünüz kimi burada Connect Blockchain Real World bir bölmə var dostlar. Yəni bir də blockchain-in reallığından danışır. Gələcəklə öz blockchain-lərini yaradacaqlar dostlar. Həqiqətən böyük youtuberlərə reklam verirlər. Reklam işləri çox davam edir bunlarda. Reklam işlərini mən də bəyənirəm. Əgər girib bir maraqlı olsa, girib bunları YouTube-da araşdırıb baxa bilərsiniz. Burada bunların ilk 3 əsas məqsədi olacaq. Education, təhsil üzrə dostlar. Özlərinin belə bir məktəb və sərə açacaqlar və burada Voltera, yəni blockchain haqqında dərslər keçəcəklər. Burada NFT art var dostlar, yəni NFT kolleksiyonu olacaq. Özlərinin NFT-lərini çıxaracaqlar Voltera'ya aid və bu 5 cilddən ibarət olacaq dostlar. 5 saniyəlik videolar şəklində olacaq, yəni short films deyək olsa belə. Burada və biznes və finans dostlar, bunlar Volt Pay və Volt Office satacaqlar gələcək yaxında. Bu da nə demək dostlar? Yəni Volt Pay ilə bu tokenlə istədiyiniz bəzi marketdə pul və sərə ödəyə biləcəksiniz. Bu da gələcəyin sistemlərindən biridir həqiqətən. Token cədədə çox yaxşı inkişaf elətdirəcək. Aşağı inirəm dostlar, burada gördüyünüz kimi burada 4-dən başlayacaq. Burada kripto akseleratörü var. Nə demək dostlar? Yəni platformaları da özləri də reklam edəcəklər gələcəkdə başqa platformaları, yəni özlərinin gözünə tutduğu platformaları. Təbii ki, bunun üçün ilk öncə onlara mail və sərə göndərməlisiniz. Burada artrektur var dostlar. Bunların quruluşu haqqında məlumat verir. Hansı quruluşdan keçəcəklər, necə bacarını yenəcəklər və s. hamısını girib oxuya bilərsiniz. Burada gördüyünüz kimi health texnologiya var. Yəni sağlam texnologiya desə, ayın burada platformalar haqqında məlumat verir və platformanın gələcəyini nə qatacaqlar haqqında məlumat verir. Dostlar, girib ətraflı oxuya bilərsiniz əgər istəsəz. Burada bizə Empowered Ignition Products var dostlar. Yəni bunların öz platformaları olacaq. Binance kimi dostlar. Bu yaxın gələcəkdə hazır olacaq və istifadəyə veriləcək. Siz Binance-da alsat elədiyiniz kimi burada da alsat edə bilərsiniz. Və bu şəkildə dostlar Binance heç bir pul qazana bilməzsiniz. Amma burada sizə hədiyələr verəcək. Volt token hədiyələri. Bu da tokenin sayının azalmasına gətirib çıxaracaq. Burada var biz güvənlik dostlar gördüyünüz kimi. Burada Nusta, Dausta, Lumisic-də, Drivenix-də, Ninja Swap-da. Burada isə Nuswap qalıb dostlar. Nuswap-da yaxın gələcəkdə oynanacaq. VR Twisted, Bloomberg, Yahoo Finans, Benziga, Nasdaq, Digital Junior və MarketWatch var dostlar gördüyünüz kimi. Burada Out of Box Speed bu və beləliklə kriptoda bir yeni bir era start verirlər bunların dediklərinə görə. Burada isə onların road map-ləri, dokumentləri, blockchain texnologiyaları və komandalar haqqında məlumat verir. Girib hamısını bir-bir oxuya bilərsiniz. Burada smart chain haqqında məlumat verir dostlar. Gələcəkdə liquid və sər hamısı kitlənəcək. 4% hər transaction-da liquid alınacaq. Burada bizə platforma haqqında məlumat verir. Bizim platforma Volt Pay, Volt NFT, Volt ERR NFT Marketplace və Volt ERR Alliance, yəni öyrənmək dostlar bir növ Udemy kimi. Burada white paper-ləri indirə bilərsiniz və oxuya bilərsiniz. White paper-ənə daxil olanda biz white paper mega base açır. Buradan girib indirə bilərsiniz dostlar. Get Light Paper dostlar, eyni şeyə gedir, çıxın yükləyib oxuya bilərsiniz. Burada bizim proyekt haqqının road map-ini verir. Decentralizasiya olmuş porsiyaların birində list olunacaq və ondan əvvəl IDO satışı keçirilir və DEX pricing satışı keçiriləcək dostlar. Gördüyünüz kimi burada bizə TEX listing və audit gələcək dostlar. Yəni TEX borsasında listələnəcək. Bu Bitmart ola bilər, BitRx ola bilər, Kuzen ola bilər, Huobi ola bilər. Təbii ki, o böyük ilk birdən belə böyük yerlərdə listələnməz dostlar, yavaş-yavaş. Burada launch of VaultPay, VaultPay-in launch-unu keçirəcəklər beta versiyonu. Daha sonra ekosistemi və s. inkişaf elətdirəcəklər dostlar və daha bir yaxşı bir token alına gətirəcəklər. Burada token salisi bitir dostlar, 10 gün sonra bitəcək. Burada soft cap 1500, hard cap'in isə 800 BNB olduğunu görə bilərik. Burada bizə haqqında məlumat verir ki, tam gizlilik dostlar, tam gizli depozit, easy drop, yəni çox rahat bir şəkildə giriş çıxış. Daha sonra burada nə var? Demali, yəni burada deyək ki,
Biz heç kimi Allah'dan deyirik. Gələcəkdə çox böyük proyekt quracağıq. Bu proyekt sayəsində başqa proyektə də dəstək olacaqlar dostlar. Burada 724 komanda dəstəyi var gördüyünüz kimi və çox az qaz fee olduğunu da deyir dostlar gördüyünüz kimi. Hamısını girib incələyə bilərsiniz. Buradan Buyido deyib dostlar Buyido səhifəsinə gedə bilərəm. Buyido səhifəsinə getdikdən sonra gördüyünüz kimi Ninja Swap-da açılır bunların idosu. Yəni Ninja Swap-da ilk dəfə ido eləyən bir şey görürəm. Yəni bir token görürəm. Bu da mənim həqiqətən 1-0 gözümə girdi dostlar. Çünki heç yerdə belə bir token görməmişdim. Yəni girib Ninja Swap-da İndi satış edilən. Buraya Ninja Swap'a daxil olduq dostlar gördüyünüz kimi. Total receipt 6.16 BNB'dir dostlar. Və 1 BNB'nin qiyməti 1278 olduğunu görürük. Buradan connect edirəm, Metamask edirəm dostlar. Metamask adresimi əlavə edə bilirəm. Metamask adresini yazdığınız üçün bura öz parolumu yazıram. Gördüyünüz kimi. Bir dəqiqə niyəsə olmadı bu. Aha, indi girə bildim dostlar, gördünüz kimi MetaMask hesabıma. MetaMask hesabımı açıram, burada sonrakı deyirəm dostlar və sonrakı deyib bura adresimi bağlayıram. Burada Smart Chain seçməliyəm dostlar, gördüyünüz kimi. Çünki bunu əks halda mən bura girmişəm. Smart Chain alını seçirəm dostlar, burada gördüyünüz kimi artıq bura əlavə elədim. Əgər bundan almasını Join Pool deyirəm dostlar. Join Pool deyəndə sonra neçə BNB-lik almaq istəyirəmsə, məsələn mən 1 BNB-lik almaq istəyirəmsə mənə 12259 verəcək. Yox, əgər 10 BNB-lik almaq istəyirəmsə 122590 dənə verəcək dostlar. Mənim balansımda olmadı görə influence balans deyir, amma sizin balansınızda olduğuna görə siz anında ala biləcəksiniz dostlar rahat bir şəkildə və IDO-ya da burada rahat qatıla bilərsiniz. Anında dostlar bu token gəlib sizin hesabınıza düşəcək bura dostlar. Yəni buradan rahat bir şəkildə bu tokeni alıb sata biləcəksiniz. Buradan qayıdıram geri dostlar. Məncə Volterra haqqında bütün məlumatları verdim. Burada komanda üzvləri var. Michael var, Marcel var, Ehiz var, How var, Rapid Godson var, Timmy var, Marvelous var və David var dostlar. Aşağıdan burada Advertising Manager və sair hamısı haqqında məlumat verir, texnologiya və sair. Girib hamısını oxuya bilərsiniz. Burada chat var dostlar. 724 aktiv chatdır. Suallarınız varsa buradan göndərə bilərsiniz. Buradan email adresləri var dostlar. Connect üçün, yəni bunları tapmaq üçün yuxarı çıxıram dostlar burada airdrop var, yəni airdroplarına qatıla bilən. Gördüyünüz kimi airdroplarına qatılmaq üçün bura qatılan və burada bizi start deyirəm. Start dedikdən sonra chapter test deyir. Mən indi bu yoxlamanı keçəcəm dostlar. UAEQ deyə yazıram dostlar. Gördüyünüz keçdim. Join airdrop deyirəm. Daha sonra Telegram qrupları var dostlar, gördüyünüz kimi 42.000 nəfərdən ibarətdir. Belə bir YouTuber-ə reklam veriblər dostlar. Həqiqətən bu YouTuber-də işində bacarıqlı YouTuber-lərdən biridir. Suallarınız varsa girib bunların qrupuna da yaza bilərsiniz. Burada airdropdan sonra deyək bizim Twitter hesablarına takib et daxil olun. Twitter hesablarını incələyin dostlar və daha sonra videonu yekunlaşdıraq. Çünki həqiqətən artıq uzanmağa başladı video. Gördüyünüz kimi Twitter-də Hats Ankle-ın Twitter hesabı var. 38K-lıq dostlar. Mən də buna takib atıram. Gördüyünüz kimi bu da paylaşıb edir dostlar bunları. Ninja Swap-da IDO platforması keçirilir Volt-la bərabər. Yəni girib buradan incələyə bilərsiniz. Biz buradayıq deyə dostlar. Yəni hamısı haqqında məlumat verir. Girib bunları öyrənə bilərsiniz. Bunların öz Facebook səhifələri var dostlar. Bunların Facebook səhifələrini incələyək. Nə qədər videonun qısası. Burada gördüyünüz kimi Telegram kanallarını atır dostlar. Bu isə Facebook səhifəsi deyilmiş. Twitter deyəndə bizi Telegram bura atırmış. Ən ismi kanalı. Bugünlük bu qədər dostlar. Kanalıma abunə olmağı, videonu bəyənməyi, daha çox bu təzə videoların gəlməyini istəyirsinizsə yorum atıraq bunu mənə bildirməyi yadından çıxartmayın. Həqiqətən fikirləriniz dəyərlidir dostlar. Yorum atmağı, like atmağı və kanala abunə olmağı yadından çıxartmayın. Sağ olun, Samad Qan, gecə videoda görüşürüz.